Bu xalq 100 illər boyu müxtəlif imperiyaların müstəmləkəçilik siyasətinin qurbanı olub. 100 illər boyu bu xalqın sərvəti talanıb, daşınıb, haqqı, hüququ ayaqlar altına atılıb. Lakin dünyada elə bir zaman gəlib ki, bütün millətlər öz müqəddəratını təyin eləməyə başlayıblar. Azadlıq uğrunda mübarizə qalxıblar. Bax elə o zaman Azərbaycanın bir qrup işıqlı adamı insanlara hürriyyət, millətlərə azadlıq şüarı ilə ayağa qalxıblar və bu millətin gələcək taleyini həll etmək qərarına gəliblər. Onlar 100 il müstəmləkə altında yaşayan bir millətin müasir və demokratik dövlətini qurublar. Bir kərə yüksələn bayraq, bir daha enməz şüarı ilə. Ona görə də 100 ildir ki, onların xatirəsi ürəklərdə yaşayır və bundan sonra da 100 illər boyunca yaşayacaq. Çünki onlar dövlət qurublar, cümhuriyyət yaradıblar. Bu tarixdə onların hər birinin öz yeri, öz xidməti var. Biz onları ümumi bir ad altında, cümhuriyyət qurucuları ad altında yad edir və onların böyük şəxsiyyətləri qarşısında baş əyirik. 1917-ci ilin fevralında Rusiyada Romanovlar sülaləsinin mütləqiyyətinə son qoyuldu. Yeni yaradılan müvəqqət hökumət isə uzun zaman hakimiyyətdə qala bilmədi. 1917-ci ilin oktyabr çevrilişindən sonra Cənubi Qafqazdan Rusiyanın müəssislər məclisinə seçilən deputatlar Petrograda gedə bilmədilər. Və 1918-ci ilin fevralında Cənubi Qafqazın ali hakimiyyət orqanı olan Zaqafqaziya Seymini yaratdılar. Seymdə müsəlman fraksiyasını 44 nəfər deputat təmsil edirdi. Lakin daxili və xarici siyasət sahəsində milli mənafə ziddiyyətləri Seymin dağılması ilə nəticələndi. Mayın 26-sında Gürcüstan öz müstəqilliyini elan etdi. Mayın 27-sində Seymin Müsəlman fraksiyası öz toplantısında Azərbaycan Milli Şurasının yaradıldığını bəyan etdi. Mayın 28-sində Milli Şuranın ilk toplantısında istiqlaliyyət bəyannaməsi qəbul edildi. İndi Azərbaycan xalqının istiqlaliyyəti barədə bütün dünyaya car çəkmək olardı. Təşəkkür edirəm. Bu il may ayının 28-i Zaqafqaziya Seyminin Müsəlman fraksiyası, Azərbaycan Milli Şurası, Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması barədə istiqlal bəyannaməsini qəbul etmişdi. Azərbaycan Xalq Cümhuriyyəti bütün millətlərlə mehriban münasibətlər qurmaq əzmindədir. Həmin gündən Cənubi Şərqi Zaqafqaziyanı əhatə edən Azərbaycan tam hüquqi müstəqil dövlətdir. Azərbaycan dövlətinin idarə forması Xalq Cümhuriyyətidir. Azərbaycan Xalq Cümhuriyyəti milliyyətindən, məzhəbindən, sinfindən və cinsindən asılı olmayaraq öz sərhədləri daxilində yaşayan bütün vətəndaşlarına siyasi hüquqlar və vətəndaşlıq hüququ təmin edir. Azərbaycan Xalq Cümhuriyyəti öz ərazisi daxilində yaşayan bütün millətlərin sərbəst inkişafı üçün geniş imkanlar yaradır. Bu yeni Azərbaycan hökumətinin müxtəlif dövlətlərin Xarici İşlər Nazirinə ilk rəsmi müraciəti idi. Cümhuriyyət hökuməti müvəqqəti olaraq Azərbaycanın Yelizavetpol şəhərində fəaliyyət göstərəcək. Azərbaycanın Milli Şurası mayın 28-sində keçirilən həmin tarixli iclasında Cümhuriyyətin ilk müvəqqəti hökumətinin tərkibini təsdiq etmişdi. Fətəli xan Xoyski, Nazirlər Şurasının sədri və Daxili İşlər Naziri. Xosrov bəy Sultanov, Hərbi Nazir. Məhəmməd Həsən Hacinski, Xarici İşlər Naziri. Nəsib bəy Yusufbəyov, Maliyyə və Xalq Marifi Naziri. Xəlil bəy Xəsməmmədov, Ədliyyə Naziri. Məmməd Yusif Cəfərov, Ticarət və Sənaye Naziri. Əkbər Ağa Şeyxülislamov, Əkinçilik və Əmək Naziri.
Xudadad bəy Məlikəslanov. Yollar, poçt, teleqraf naziri. Cəmal bəy Hacinski, dövlət nəzarəti naziri. İyunun 16-sına dək Tiflisdə fəaliyyət göstərən Cümhuriyyət hökuməti nəhayət ki Yelizavetpola köçür. Çünki o zaman Bakıda vəziyyət çox ağır idi. Bakıda Stepan Şamiyanın rəhbərliyi etdiyi Bolşevik Daşnak rejiminin ermənilərdən ibarət silahlı qüvvələri Gəncəyə doğru hərəkətə başlamışdılar. Artıq Göyçə ətrafında qanlı döyüşlər gedirdi. Yaranmış mürəkkəb vəziyyətdən çıxmaq üçün Milli Şura buraxılır. Hatəli xan Xoyskiyə yeni hökuməti formalaşdırmaq və 6 ay müddətində müəssislər məclisini çağırmaq. Amma bu müddətdə hakimiyyəti kimsəyə güzəşdə getməmək tapşırığı verilir. 1918-ci ilin martında Bolşevik Daşnak qüvvələri Bakıda müsəlman əhaliyə qarşı soyqırım törətmiş, minlərlə dinc insan qətlə yetirilmişdi. Aprelin 25-də isə Bakı Xalq Komissarları Səviyyəti yaradılmış. Bütün hakimiyyət Şaumiyanın başçılıq etdiyi Bolşevik Daşnak qüvvələrinin ixtiyarına keçmişdi. Bakı nefti Rusiyaya daşınırdı. Bütün bunların nəticəsidir ki, Cümhuriyyət hökuməti Bakıda deyil, Gəncədə fəaliyyətə başlayır. Azərbaycan Milli Şurasının ölkə ərazisində ilk iclası şəhər Otravasının yerləşdiyi bu binada keçirilir. 17 iyun gündüz saat 2. İclasa Məhəmməd Əmin Rəsulzadə sədrliyi edir və parlamentdə ilk cümlələrini söylüyor. Əfəndilər, Milli Şuranın iclasını ağır, məsuliyyətli bir vaxtda fövqəladə şəraitdə açıram. Bugün müzakirə edəcəyimiz məsələlərin həllində ən vacibi, bütün məsuliyyəti və vəziyyətin fövqəladəliyini nəzərə alaraq hər birimiz hisslərə uymamalı və lazımı soyuqqanlıqla müzakirə aparmalıyıq. Bugün prinsiplərimizə sadiq qalmaq şərti ilə yaranmış vəziyyəti unutmamalıyıq. Ola bilsin ki, bugün bizim qəbul edəcəyimiz qərar bizə bədbəxtlik gətirəcək. Ancaq bu yaranmış vəziyyətdən yeganə çıxış yoludursa, biz onu qəbul etməliyik. Vətənpərvərlikdən əl çəkməyərək, siyasət naminə siyasətdən uzaq durmalıyıq. Əgər şairlərə, rəssamlara, sənət sənət üçündür prinsipi əl verirsə, siyasətdə bu qəbul edilməzdir. Məbus əfəndilər, bizim hansı çətin və məsul bir zamanda hökuməti ələ aldığımızı bilirsiniz. Biz müvəqqəti hökuməti yad ərazidə qurmağa məcbur idik. İndi öz ərazimizdəyik. Mən və kabinet üzvləri xahiş edirik ki, bizim istefamızı qəbul edəsiniz. İki təhlükə var, xarici və daxili. Mən Azərbaycanda qara qüvvələrin baş qaldıracağı narahat edir. Əgər bizə verilən hüququmuzdan imtina edib, hökumət formalaşdırılmasını başqalarına həvalə etsək, o zaman qara qüvvələrdən ibarət hökumətin yaranma təhlükəsi olacaq. Təklif edirəm ki, hökumətin verdiyi istefanı qəbul edib, yeni hökumət formalaşdıraq. Fətəli xan Xoyski dövləti qorumaq naminə qətiyyətli addımlar atmağa başlayır. İyunun 19-unda 12 nömrəli əmr imzalayır. Fövqəladə şərait olduğunu nəzərə alaraq bütün Azərbaycan ərazisində hərbi vəziyyət elan edilsin. Daxili İşlər Nazirinə tapşırılsın ki, Qafqaz İslam Ordusunun baş komandanı ilə razılaşdırmaqla müvafiq qərarlar hazırlasın. 20 iyun 1918-ci il. Xarici İşlər Nazirinə tapşırılsın ki, Gürcüstan və Ermənistanın
xarici işlər nazirləri ilə əlaqəyə girərək, bu ölkələrin arasında sərhədlərin müəyyən edilməsi üçün beynəlxalq komissiya yaratsın. Dövlət bayrağı haqqında qərar qəbul edilir. Qırmızı parça üzərində ağ aypara və ağ 8 guşəli ulduz. Bu bayraq azad Azərbaycanın ilk dövlət rəmzi kimi qəbul edilir. Azərbaycan Cümhuriyyətinin ilk dövlət rəmzi olan bu bayraq İstiqlal bəyannaməsinin qəbul edilməsindən cəmi 23 gün sonra Gəncədə təsdiq edilmişdir. Fətəlixan Xoyski iyunun 26-sında Müsəlman Hərbi Korpusunun əlahiddə Azərbaycan Korpusuna çevrilməsi barədə qərar imzalayır. Hökumət xalqa müraciət edir. Azərbaycanın müstəqilliyi barədə müqəddəs arzu reallaşdı. Biz tam əminik ki, Osmanlı İmperiyasının köməyi ilə bizim vətənin xoşbəxt gələcəyi təmin edilib. Bununla belə, hazırda gənc dövlətimizə daxildən və xaricdən təhlükə var. Fövqəladə hadisələri nəzərə alaraq, Azərbaycan Milli Şurası iyunun 17-sində keçirdiyi iclasında Milli Şuranı buraxaraq yeni hökumət kabinəsi formalaşdırdı və bütün dövlət hakimiyyətini həmin kabinəyə verdi. Azərbaycan hökuməti öz vətəndaşlarını adi işləri ilə məşğul olmağa dəvət edir ki, dövlət aparatını etibarlı əllərdə cəmləşdirə bilsin. Eyni zamanda hökumət xəbərdarlıq edir ki, dövlətin qanunlarına tabi olmayanlara qarşı ən ciddi tədbirlər görüləcək. Əminik ki, vətənimizin xoşbəxtliyi naminə milliyyətindən, dinindən asılı olmayaraq hamı qarşıya qoyulan vəzifələrin öhdəsindən gəlməsi üçün hökumətə möhkəm dayaq olacaq. Allahın köməyi və bütün Azərbaycan vətəndaşlarının yekdil müdafiəsinə inanaraq biz öz məsul vəzifəmizin icrasına başladıq. İmza Fətəlixan Xoyski və bütün nazirlər. 23 iyun 1918-ci il. Dövlət dili haqqında qərar qəbul olunur. Dövlət dili türk dili hesab edilsin. Lakin bütün məhkəmə, inzibati idarəçilik və digər vəzifədə çalışanlar bu dili lazımi səviyyədə öyrənənə qədər dövlət idarələrində rus dilindən də istifadəyə icazə verilsin. ...1919-cu il sentyabrın 1-də Azərbaycan Parlamenti Bakı Dövlət Universitetinin təsis edilməsi barədə qanun qəbul edir. Bu, Müsəlman Şərqində Avropa tipli ilk ali məktəbi idi. Elə həmin tədris ilində universitetə 877 tələbə qəbul olunur. Parlamentin həmin iclasında 1919-1920-ci tədris ili üçün 100 Azərbaycanlı gəncin xarici ölkələrin ali məktəblərində təhsil almaları üçün vəsait ayrılması barədə də qərar qəbul olunur. Cümhuriyyət hökumətinin Paris Sülh Konferansına göndərdiyi nümayəndə heyətinin gərgin əmək nəticəsində Avropa Azərbaycan Cümhuriyyətinin müstəqilliyini faktiki olaraq tanıyır. Hökumət xarici ölkələrə diplomatik nümayəndələr göndərilməsi barədə müzakirələr başlayır. Lakin dünyada siyasi vəziyyət dəyişir. Aprelin 26-sında gecə saat 00:05-də Qırmızı Ordunun 4 hərbi zirehli qatarı
sərhədi keçir. Hökumət yardım üçün Gürcüstana müraciət edir. İngiltərə, Fransa və İtaliyanın Qafqazdakı baş komissarlarına üz tutur. Lakin heç kimdən kömək gəlmir. Bakı başeviklərini baş qaldırır. Günorta Mirzə Davud Hüseynov parlamentə hökumətin təhvil verilməsi barədə ultimatum təqdim edir. Qoşunlar Yalamanı keçir. Qaçmaz. Azərbaycan ordu hissələrinin müqaviməti zirehli qatarları dayandıra bilmir. Aprelin 27-sində günortadan sonra Çingiz İldırım hərbi donanmanın gəmilərinin toplarını parlament binasına yönəldir və hakimiyyətin 2 saat ərzində Nəriman Nərmanov başda olmaqla Bolşevik hökumətinə verilməsi barədə ikinci ultimatumu təqdim edir. Axşam 20:45-də parlamentin iclası açılır. Məmmədəmin Rəsulzadə təklif edir ki, parlamentin iclası açıq olsun ki, xalq hansı çətin vəziyyətdə qərar qəbul etməyimizdən xəbərdar olsun. Mərkəzi Azərbaycan Kommunist Firqəsi təklif edir ki, hökuməti onlara təslim edir. Gərgin müzakirələr başlayır. Sosialistlər dərhal hökumətin onlara təhvil verilməsini tələb edirlər. Bizim fraksiyamız təslim olmaq niyyətində deyil. Fəqət firqələrin tələbinə və cəmaatımız arasında daxili müharibə salmamaq üçün təslim olmaq məcburiyyətindəyik. Və əlavə, bugünkü kommunist firqəsinin müstəqilliyimizi müdafiə edəcəklərini nəzərə alaraq, bütün ixtiyarın onlara verilməsinin tərəfdarıyam. Bu şərtlə ki, kommunistlər istiqlaliyyət, millət və məmləkətimizi layiqincə müdafiə etsinlər. Cümhuriyyət parlamenti bu inamla, ümidlə hakimiyyətə təhvil verdi. O ümidlə təhvil verdi ki, yeni hökumət Azərbaycanın istiqlaliyyətinə xəyanət edərsə, Azərbaycan xalqı yenidən hakimiyyətə ələ alır. Amma yeni kommunist hökuməti bu inamın üstündən elə növbəti gündən xətt çəkdi. Parlament üzvləri təqib edilməyə başladı. Sabiq nazirlər sıxışdırıldı. Cümhuriyyət qurucularının bir hissəsi həbsxanalara atıldı. Bəziləri qətlə yetirildi. Bəziləri isə mühacirətə üz tutmaq məcburiyyətində qaldılar. 1920-ci ilin mayında istiqlaliyyəti bərpa naminə Gəncədə qalxan xalq hərəkatı qan içində boğuldu. Cəmi 23 ay yaşasa da, Azərbaycan Cümhuriyyəti bu millətin gələcək taleyini müəyyən etdi. Müsəlman şərqində parlament tipli respublikanın əsasını qoydu. Millətlərin bərabərliyini elan elədi. Avropa tipli universitet yaratdı. Xalqa öz ana dilində təhsil verməyə başladı. Millətin maariflənməsi üçün latın qrafikasına keçid sahəsində mühüm addımlar atdı. Qadınlara seçib-seçilmək hüququ verdi. Bu o zaman idi ki, Avropanın əksər dövlətlərində, elə Amerika Birləşmiş Ştatlarında qadınlara bu hüquq verilməmişdi. Cümhuriyyət qurucuları dövləti demokratik idarə etmə təcrübəsi qoyub getdilər. Bu yaddaşlardan silinməmişdi. Cümhuriyyət qurucuları dövlətçilik ənənələri qoyub getdilər. Bu ənənə yaddaşlardan silinməmişdi. Cümhuriyyət qurucuları dövlətə, dövlətçiliyə, dövlətin rəmzlərinə məhəbbətlə yanaşmağı öyrətdi. Bu məhəbbət ürəklərdə 70 il yaşamışdı. Nazo görkəmli şəxsiyyətlərin xidmətlərinin nəticəsidir ki, 1991-ci ildə
Azərbaycan yenidən öz müstəqilliyini əldə edəndə yeni formasiyaya keçid çətinliyi yaratmadı. O zaman qurulan parlament bərpa edildi. Azərbaycan Respublikası özünü Azərbaycan Xalq Cümhuriyyətinin varisi elan etdi. O zaman qaldırılan bayraq yenidən göylərə qalxdı. Məhz Cümhuriyyət qurucularının bu xidmətlərinə görə 100 illər boyu bu millətin tarixində, taleyində yaşayacaqlar. Bugünkü Azərbaycan, müstəqil Azərbaycan, Azərbaycan Xalq Cümhuriyyətinin varisidir və biz Azərbaycan Xalq Cümhuriyyətinin bütün demokratik ənənələrinə sadiqik və bu ənənələri yaşadırıq.